Fransa və Almanya hakimiyyəti Ukraynanın qələbəsindən, Rusiya prezidenti Vladimir Putinin məğlubiyyətindən qorxur. Axaras xəbər verir ki, bu sözləri politoloq və publisist Andrei Piontkovski deyib. Fransa və Almanya Ukraynanın qələbəsindən və Putinin məğlubiyyətindən qorxurlar. Çünki Ukraynanın qələbəsi beynəlxalq münasibətlərin bütün strukturunu, Avropanın təhlükəsizlik strukturunu dəyişəcək deyə o bildirib. Politoloq hesab edir ki, Almanya və Fransa yeni sistemdə öz geosiyasi çəkisini itirəcək. Sitat. Axı fransızlar davamlı olaraq Grandeur de la France, Fransanın əzəmətini təkrarlayırlar. Bununla da 2-ci dünya müharibəsini biabırçı şəkildə uduzduqlarını və böyük dünya dövləti statusunu itirdiklərini kompensasiya edirlər. Onların şişirdikləri, bu süni Grandeur de la France isə həmişə ondan ibarətdir ki, onlar hansısa yolla Amerikalılara rüsvay və Kremlə flört edirlər. Fransa prezidenti Emmanuel Macron açıq bəyan edib ki, o vasitəçi ola bilər. Moskvanın danışacağı yeganə vasitəçi odur. Diktatorla vasitəçilər heç kimə lazım olmayacaq. Sitatın sonu. Onun sözlərinə görə, almanları daha çox iqtisadiyyat və biznes maraqlandırır. Buna görə də onlar imtiyazlı iqtisadi əlaqələr və ucuz qaz üçün Kremlə xidmət edir. Sitatın sonu.